Qədim zamandan bəri təfəkkür edənləri, filosofları narahat edən mövzulardan biri də insan təbiəti barəsindəki suallar olmuşdur. Mən kiməm? Sadəcə sümük və ətdən ibarət olan maddi bir bədənəm? Deməli, öldükdən sonra bütün varlığım sona çatacaq? Yoxsa bu maddi bədənimdən əlavə başqa da nəsə var? İslam insanın iki komponentdən yaradılmış bir fitrət olduğunu izah etmişdir. Maddi olan cisim və qeyri-maddi olan ruh. Bu iki hissə bir-birindən tamamilə fərqlidir. İnsan bədəni gözlə görünən fiziki, maddi cisimdən ibarətdir. Ruh isə belə deyil. İnsan doğulandan ruh və bədən, bu iki ünsür birləşib bir-birindən asılı olmuşlar. Quranda da bu ikili haqqında müəyyən yerlərdə danışılıb. Allah insanın maddi yaradılışını təsvir etdikdən sonra növbəti, ikinci mərhələdə buyurur. Bismillahirrahmanirrahim. Sonra onun bədən üzvlərini ananın bətnində kamil etdi və ona öz ruhundan üfürdü. Sizin üçün, insanlar üçün hiss edilənləri dərk etmə vasitəsi olan qulaq və göz və ağılla qavranılanları dərk etmə vasitəsi olan ürək verdi. Halbuki, çox az şükür edirsiniz. Səcdə surəsi 9-cu ayə. Fəlsəfi cəhətdən baxanda alimlər düşünürlər ki, bizim daimi və dəyişməz kimliyimiz maddi bədənimizdən kənarda bizim üçün başqa bir elementin mövcudluğunun sübutudur. Bədənimiz daim dəyişikliklərə məruz qalarkən şəxsiyyətimiz və özünü dərk hissimiz dəyişmir. Buna şübhə yoxdur ki, elə elementlər var ki, onlar sadəcə mənim fiziki bədənimdə mövcud deyillər və bədənimdəki bir çox hüceyrələr illər keçdikdə dəyişir. Lakin buna baxmayaraq, mən, məsələn, 10 il əvvəlki mənlə eyni insanam. Lakin Allahın yaratdığı hər varlıqda fərqli olan, unikal olan bir element isə ruhdur. İslam, fiziki cəhətdən də ehtiyacımız olan həyat fəlsəfəsini vurğuluyor. Bədənimizin qida və dincəlməyə ehtiyacı olduğu kimi, ruhumuzun da xüsusi mənəvi qidalanmaya ehtiyacı var. Namaz qıldıqda, başqalarının qayğısına qaldıqda, Allahın razı olacağı işləri gördükdə ruhumuz güclənir və bu əməllərlə də onu, yəni ruhumuzu, növbəti aləmə hazırlayırıq. Allah Qurani Kərimin Həşr surəsinin 18-ci ayəsində belə buyurur. Bismillahirrahmanirrahim. Ey iman gətirənlər, Allahdan qorxun. Hər kəs özünün sabahı üçün qabaqçadan nə göndərdiyinə qəlb gözü ilə nəzər salmalıdır. Allahdan qorxun ki, Allah etdiklərinizdən xəbərdardır. Sırf fiziki olan və məhv olacaq bədənimizdən fərqli olaraq, ruhumuz belə deyil. O, bədənimiz öldükdən sonra da mövcud olmağa davam edəcəkdir. Dünyada etdiyimiz hər bir əməlin nəticəsi ruhumuzda öz təsirini qoyur, öz izini buraxır. Quran və bir çox hədislər maddi bədənə, maddi aləmə bağlanmamaq və ruha diqqət edilməsi barəsində olan xatırlatmalar, məsləhətlərlə doludur.